Ne yemişsin? Karpuz. Bir tüf? Yok, tumlarını tüpürüp atmışım. La bir yaxşı eləmişsin. Karpuzun tumları arasında olur. İçinde. Yaxşı, indi de görüm toxumların içinde olan bəhərlərə ne deyirlər? Gilə meyvə, Kerimov. Gilə meyvə. Karpuz gilə meyvələrin ən irisidir. Gilə meyvə. İndi de görüm, alma nədir? Karpuz! Sakit, sakit! Alma toxumu görmüsən? Bu dey. Səhv edirsən. Uşaqlar, biz bilirik ki, almanın toxumları almanın içində olur. Bu toxumlar almanın daxilində nazik pərdə ilə örtülüblər. Biz onu yemirik. Amma mən yeyirəm. Almanın toxumu acıdır. Ona görə də biz onun ancaq ətli yerini yeyirik. Almanın ətli yeri nə deməkdir? Uşaqlar, bu deməkdir ki, dişicikləri çox olan çiçəklərdə çiçək yatağı böyüyüb, qalınlaşır və olduqca şirəli olur. Belə olduğu halda yalançı meyvə əmələ gəlir. Məlim, onda yemiş də gilə meyvədir. Bəli. Təkrar elə. Gilə meyvə yalançı almadır. Meyvə yalançı bəhərdir. Buna görə də xiyar yalançı tərəvəzdir. Alma isə yalançı gilə meyvədir. Gilə meyvə yox bəhər. Alma gilə meyvənin yalançı bəhəridir. Yalançı gilə meyvə bəhərdir. Müəllim, siz düz demirsiniz axı. İndi zəhmət çək almanı ye, onda görərsən içində nə var. Yoxsa iki verəcəyəm.